Dünyada yeni doğulmuş uşaqlarda nadir xəstəlikləri aşkar etmək üçün DABAN test edilir. Təəssüflər olsun ki, bu testlər bizim ölkədə bir il əvvələ qədər həyata keçirilmirdi. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi buraxılışında qonaq olan Azərbaycan Pediatriya Cəmiyyətinin sədri uzman doktor Erkin Rəhimov bildirib. Bir neçə Afrika ölkəsi, bir neçə adalar, bir neçə Asiya ölkəsi və Azərbaycan, yəni bu testi eləməyən ölkələr siyasında. Çox üzülmüşdüm öz adıma. Və mən dedim ki, biz bəli 2 ildir cəmiyyəti qurduq, amma bu işdə çox aktiv olduğum üçün mənim ilk leksiyam, ilk həkimlərə yönəlmiş leksiya sırf bu topuq testi haqqındaydı. Yəni bunun əhəmiyyəti haqqındaydı. Mən hatırlıram, o da 2014-cü ilə aid bir mühazirə idi. O gündür, bugündür bunun advokatlığını, bir növ olunsun deyən vəkilliyini etməyə çalışıram. Və bir il əvvəl bu başlandı. Daha tam bütün ölkəyə şamil olmasa da başlanıldı. Doktor bu testləri insan həyatında verilən ən vacib testlərdən biri olduğunu qeyd edib. Elə xəstəliklər var ki, biz onun vaxtını bildiyimiz zaman qabaqlayıcı tədbir görərək tamamilə sapa sağlam uşaq. Misal verəcəm, məsələn, qalxana bənzər vəzin hormonları həyatının ilk 6 ayında beyin-zehin inkişafı üçün ən vacib hormondur. Elə uşaqlar var ki, onlar doğulur, o 3000-də 1-dir bu sayı təxminən, 4000-də 1 və bu qalxana bənzər vəzi ya yoxdur, ya da funksiyası yoxdur. Yəni, ifraz etmir hormonları. Bu uşaqlara nə olur? Əgər bu uşaqlara bir aydan əvvəl biz o hormonu kənardan veririksə, tamamilə normal, heç birimizdən fərqlənməyən uşaq böyüyür, normal fərd olur. O uşağı biz gecikib bir aydan sonra bu müalicəni başlayırsa və nə qədər gec başlayır, əqli gerilik başlayır. Və əgər 6 aydan sonra başlayır, zaten bizim tamamen əqli geriliği olan uşaq və insan fərd. Və düşünün, bu test aparmadığın zaman bəzi uşaqlarda da təəssüflər olsun ki, əqli geriliklə və ya fenilketonuriya xəstəliyi. Azərbaycan Pediatriya Cəmiyyətinin sədri eyni zamanda deyib ki, vaxtında doğru diyet ilə sağlam həyat verə biləcəyimiz uşaq müalicəsiz qalanda əqli geriliyə məruz qalır. Bunu eləmək məcburiyyətimiz var və eləməliyik. Bəzi özəllər eləyir, dövlət indi başladı bunu eləməyə, bu çox gözəl haldır, amma kifayət midir, deyildir. Ürək skriningi deyə bir skrining var. Nədir bu? Bütün yeni doğulmuşlarda ürək skriningi aparırsa ki, ürək qüsuru olmasın. Çünki biz bilirik ki, ürək qüsurları içərisində, anadan gəlmə ürək qüsurlarının içində kritik olanlar var. Onlar hardasa 25-30% təşkil edir. Nədir bu kritik olma? Bir yaşa qədər əgər müdaxilə olmasa ölürlər. Müdaxilə olması lazım olan və çox vaxt itkisi olur. Çox sadə bir skrinik testidir. Doktor, necə keçir o proses dövlətlərdə? Valideynlərə deyirlər ki, eləyirik, yoxsa eləməlisiniz, yoxsa... Əslində bunun üçün heç bir şey lazımdır. Biz puls oksimetr dediyimiz, bir şey barmağa bağlanan saturasiya ölçü, bir cihazdır belə deyək. Onu bir sağ əli ölçürlər, bir sol və sağ ayağı ölçürlər və o rəqəmləri bir kağıza yazırsın. Oradakı rəqəmlərə görə, əgər patologiya varsa, demək ki, risk var, o uşağa echo eləmək lazımdır. Yəni, götürüb bütün uşaqları ürək müayənəsini keçirməkdənsə, risk qrupunu tapıb keçiririk və artıq bütün dünyada bu məcburi bir şəkildə uygulanır. Pediatr bütün dünyada yeni doğulmuş, risk qrupuna aid uşaqların xəstəliklərini aşkar edib ürək müayənəsinin zamanında aparılmasının vacib olduğunu vurğulayıb.